Şamaxıda xarici ölkə vətəndaşından onlayn yolla narkotik vasitə alan şəxs tutularaq məsuliyyətə cəlb edilib. Rayon polis şöbəsində əməkdaşlarının həyata keçirdiyi əməliyyat zamanı saxlanılan paytaxtda yaşayan Ağdam sakini, əvvəllər də məhkum olunmuş Sərdar Əskərovun üzərindən 700 qrama yaxın narkotik vasitə, heroin və külli miqdarda psixotrop maddə metamfetamin aşkarlanılaraq götürülüb. Saxlanılan şəxs ifadəsində maddələri sosial şəbəkədə tanış olduğu xarici ölkə vətəndaşından onlayn yolla aldığını, Şamaxıya isə gəzmək məqsədi ilə gəldiyini bildirib. Faktla bağlı cinayət işi açılıb, əməliyyat istintak tədbirləri davam etdirilir.